Erməni politoloq Surun Sarkisyan Azərbaycanla Ermənistan arasında imzalanacaq sazişin ilkin ssenarisi barədə danışıb. Əgər İrəvan Bakı ilə anlaşarsa, bu Ermənistanın bir çox tərəflərdən imtinasına gətirib çıxaracaq. O qeyd edir ki, ilkin ssenariyə əsasən Azərbaycanla bağlanacaq sazişdə bu maddələr yer alacaq. Azərbaycan ərazi bütövlüyünün tanınması, Azərbaycana hər hansı bir ərazi iddiası irəli sürülməsindən imtina olunması, diplomatik əlaqələrin bərpa edilməsi və sərhədlərin açılması. Azərbaycan-Ermənistan sərhədlərinin dəqiqləşdirilməsinə start verilməsi, bu zaman Ermənistanın ərazilərinin bir hissəsi Azərbaycana veriləcək. O, Ermənistanın ordu saxlamayacağı barədə öhdəlik götürəcəyini istisna etmir. Yalnız müəyyən sayda hərbi polis saxlayacaq. Bütün bunların qarşılığında Ermənistana Azərbaycan və Türkiyə böyük həcmdə investisiya qoyacaqlar. Ermənistan hökuməti hesab edir ki, bu investisiyalar olduqca böyük rəqəmlərlə ölçüləcək. Əslində isə bu Gürcüstanda olduğu kimi Ermənistanı da iqtisadi cəhətdən işğal etməkdən başqa bir şey deyil deyə Sarkisyan qeyd edib. Բոլորի հետ խոսում է նամակ է գրել օրինակ Ալիևին Նորոզի կապակցությամբ ստորագրել։